25 iyundan MSK-nın seçki inkişafı məktəbləri fəaliyyətə başladı. 2015-ci ildə layihənin uğurla həyata keçirildiyindən bu il məktəblərin sayı 2 qat artaraq artıq 20 bələdiyyədə açıldı. Bizim işçilər seçki sahəsində topladıkları təcrübələr və professional biliklərini 18-dən 24 yaşında gənclərlə bölüşürlər. 10 gün ərzində iştirakçılar mühüm bilik əldə edəcəklər bir sıra sahələrdə. Habilə seçki sistemləri, seçki administrasiyası, demokratik prinsiplər, seçkidə iştirak edən tərəflər, seçkilərin şəffaflığı, hamı üçün əl çatacaq olacağı, gender bərabərliyi və başqa sahələrdə. Qəbul etdikləri bilik gənclərə seçkilər prosesində aktiv qoşulmağa imkan yaradacaq. MSK inkişaf davam edir.